Səxavət Məmmədovun ruhuna, həm də səxavətsevərlərə itaat edək. Böyük məmnuniyyətlə. Buyurun.
Çox sağ olun, minnətdaram. Valla hər birinizin ayrı-ayrılıqda ad çəkmirəm, amma ümumiyyən deyirəm, ürəyiniz, qəlbiniz, könül eviniz sevgiyə süslənir və gözəl şəkildə təqdim edirsiniz, minnətdarıq. Bax, belə məhəbbət tərhanələrin sizə əsamışlarımız təqdim edə-edə davam edirik. Mövlət müəllim, belə adi danışıqda, ünsiyyətdə sizin doğrudan da mən yox, mənim kimi çoxları bu qənaətdədir. Yəni bu fikirdə ki, çox gözəl sizin səs diapazonunuz var. Amma oxu səsi necə var? Yox, səsim yoxdur. Amma bilsəydim ki, aha, vaxt gələr, belə indi elə belə mənim səsim kimi səslər keçər, oxuyar. Mən deyirəm, soyuqsa içməzdim. Bəli, bəli. Amma pedaqoji fəaliyyətiniz var. Siz uzun illərdir pedaqoji fəaliyyət göstərirsiniz. Milli konservatoriyanın professorusunuz. Mən istəyirəm ki, gəlin biraz tədrisdən danışaq. Oturaq, əyləşək, gəlin. Buyurun, zəhmət olmasa. Sözün gərək düzün deyəsən də. Buyurun, Mövlət müəllim. Deməli, mən uzun illər Asasiyyənin Allah adına musiqi məktəbində, səs sinifində konsertmeister çalışmışam, Nəriman Əliyevin sinifində. Bax, bu dəqiqə o Nəriman müəllim rəhmətliyin keçdiyi qəzəllər ki, var idi, tələbələrinə keçirdi. Yəni, 10 ildə haradasa bir, hər dərsgahı 3-4 qəzəl dəyişdi. O rəhmətlik 3 il bir qəzəli bir neçə nəfərə keçirdi, sonra onu dəyişirdi o qəzəlləri, başqa qəzəllər seçirdi. Demək olar ki, o qəzəllərlə mən muğamları hamısını bilirəm. Əgər bugün görürəm ki, bir cavan xananda çətinlik çəkirsə, öz səsimdən onu mən... Yaxşı bilirik ki, sizin xeyli sayda tələbələriniz var. Bir ordu yetişdirmişsiniz maşallah. Hadarını da çəkə bilərik, istəsə çəkə bilərsiniz. Amma onu dəqiq bilirik ki, üç övladınız var. İki oğul, bir qız atasısınız həm də. Bir valideyn tərəfinizdən də istəyirəm danışaq. Amma oğlunuz hal-hazırda bir tarifaçımız var da, əlavə, yəni sizdən əlavə Rüstəm. Bəy, xoş gəl bu da. Sizin yolunuzu davam elətdirir. Mən nə olsaydı eləməzdi, çətin sənətdir bu. Bu sənətin... Rüstəmin şəxsi istəyi oldu da, yoxsa... Özü istəyib, bəy, Rüstəm. Amma musiqi belədir ki, orada heç bir məcburiyyətdən söhbət gedə bilməz. Bilirsiniz, Səyirə xanım, çox çətin sənətdir bu. Bunun adı incə sənətdir, özü çətin sənətdir. Buna bir məsəl var, iynə ilə yer qazmaq. Elə bir şeydir. Bizdə deyirlər gör qazmaq. Gör qazmaq, biz də elə deyirik, mən də özüm elə deyirik. Daha mədən gör qazmaq. Mövlət müəllim, bax az öncə qəzəl dediniz. Fəxrəddin müəllim, mən bilmirəm siz sənətkar olaraq necə düşünürsünüz, amma mən bir dinləyici olaraq darıxıram. Bilirsiniz nədən darıxıram? Mövlət müəllim, nə qədər eyni qəzəl dinləmək olar? Bu, sizdə ümumiyyətlə təlim, tədris prosesində bu qəzəllər yenilənmir. Bəs mən onu deyirdim də, o vaxt o Nəriman mənim tez-tez deyişərdi qəzəlləri. Ümumiyyətlə, muğamı təzəliyən qəzəldir. Mən də valla bunu ərkim çatanlara deyirəm. Amma elələri də var ki, artıq gedir də eləncək. Vaxtı ikən, məsəl üçün, onun müəllimi öyrədi bu qəzəli ona. Müəllim özü oxuyub onu. Tələbəsi oxuyub, indi onun tələbəsinə. Deməli, həm müəllimin nəvəsi də eyni qəzəli oxuyur. O da ona öyrətsə. Da ona görə bir çamağa da, ona görə muğama görsələrdən, eyni qəzələ. Çox yorur həddən bu gerçəkdir, nə yazık ki, həqiqətdir. Mövlət müəllim, mən bilirəm ki, siz 40-dan çox... Çox olmuş ama, həqiqətdir. Bu Fəxrəddin Dadaşovla biz, demək olar ki, yer kürəsin... 40-dan çox ölkədə səfərdə olmuşsunuz, bəli. Yer kürəsin neçənci dəfə fırlanmışıq da, demək olar. Elə ölkə var biz Fəxrəddinlə, 15 dəfə olmuşuq. Bu fikri sizdən eşitməmişəm, bu sənət yoldaşlarınızın birinə eşitdim. Hər halda sizi tərif xarakteri daşıyırdı, milli mənsubiyyətdən çıxış eləyirdi. Hollandiyada olub səhv eləmirəmsə, bizim Azərbaycan rəqslərin ermənilər öz adlarına çıxmışdı və siz də onu tez bir zamanda, yəni onları məşq eləyib, diskə yazdırıb. Bu uzun temadır, qoy qısadan. Fəxrəddinlə bir səs yazma vardı orada, orada biz gedib başqa şeyləri yazmalıydı, başqa repertuar hazırlamış. Getdi, gördü bir, bu olub 93-də yazdıq da, böyük o vallar vardı, gördük, qoyublar orada həmin o səs yazma evində yazıb ki, ansambl Qarabağ, ansamblların adı Qarabağdır və erməni xalq rəqsləri. Biz də təəccüb elə götürdük, gördük ki, Nərbəki, Uzundərə, Qoçəli, bütün rəqslərimizi bunlar yazıblar öz adlarına. Bizim orada bir menecerimiz vardı, o menecer gördü ki, biz tutulmuşuq, əsəbləşmişik, dedi, nə olub? Dedi, bəs belə, dedi, 3 gün vaxt verirəm sizə, yaza bilərsiniz belə bir disk. Bu da çox çətin bir proses idi, bilirsiniz,
o seçim lazım. Haradasa Fəxrəddinin bir 5-6 rəqsi biz çalırdıq. Ama orada bir 12-13 rəqs lazım idi. 3 gün biz oturduq orada, məşq elədik, Bakı ilə əlaqə saxladıq. Çox çətinliklərlə zəng edirdi onda biz Bakıya. Yazdı. Və nəhayət o disk, kompakt disk. Onu biz gətirdik, gəldik bura. O illər o durğunluq illəri idi bilirsizlər. Heç səsimizə səs verən olmadı, reaksiya. Amma elədik onu. Yazdıq onu, bu dəqiqədə var bizdə o evdə. Deməli, tək rəqsləri yazmadıq ora. Onu anotasiyasına rəqslərin tarixini yazdırdıq ki, Vağzalı Hasan yaranıb, Mirzəyi Hasan yaranıb. Və nəhayətdə qəbul elətdirdik. Və Azərbaycanın orada coğrafi mövqeyini verdik, xəritəsini verdik. O vaxt bilmirdilər heç Azərbaycan harada yerləşir o illərdə. Və bunu insan qədər bizə bizim tarı da öz adlarına Bəli. Çıxırlarda, yəni. Mən ondan nə qədər rastlaşmışam ki, mənə gətiriblər, tar göstəriblər Avropada. Deyiblər, bu erməni tarıdır. Mən demişəm ama ki, erməninin tarı yoxdur. Erməni bizim ayaqqabı ustamız olub, evlərimizi dikib, dəlləyimiz olub, kostyum dikib bizim üçün. Ama erməninin tarı yoxdur. Erməni mənim tarımı remont edirdi, təmir edirdi erməni. Və bunu mən efirlə də deyirəm, bunu yazılarda da demişəm. İndi gəlirlər də bu, vallahi hayasız millətlər, nə deyəsəm bunlar. Əlbəttə, doğrudur. Mülhət müəllim, inanın ki, söhbətlərimiz doyulmazdır. Biz davam eləyəcəyik. Amma hər an sizi yaxalamaq imkanımız olmur deyə. Deyirəm, bir tara tərəf yenə gedək. Böyüm amiriyyətlə, dəvəni qonağına niyə çağırırlar? Mülhət müəllim, bir tarı alın sizləncə, zəhmət olmasa. Bəli. Bu tarın da deyirlər, özünə məxsus bir xasiyyəti olur. Uşaqdan, həssas olur. Uşaqdan bətər deyə bu. Nədir xasiyyəti sizlə üst-üstə həm düşən, həm düşməyən mühlət müəllim? Valla bu tar, mən deyərdim, çox insanlardan hissiyyatlıdır. Niyə hissiyyatlıdır? Adam var, heç vecinə deyir ki, 2 saatdan sonra yağış yağa bilər. Nəsə, havada deyir. Amma bu tar əvvəlcədən deyir mənə ki, 2 saatdan sonra yağış yağacaq. Üz yatır, danışmır. Burnunda danışır, sözümə baxmır. Hətta ona qədər maraqlıdır. Mən bilirəm ama onun dilində. Ümumiyyətlə, kökdən düşməyən tar var, Möhlət müəllim? Kökdən düşməyən tarla mən razı deyirəm. Deməli, çalmırsan ki, kökdən düşmür də. Tarı gerek incə alətdir də, bunu gerek çalarsan ki, kökdən düşsün. Deyirlər ki, əmrim, qabağım, mən uşaqdım. Falan kəsin tarı heç vaxt kökdən düşmürdü. Yağışın altında çalırdı kök. Sonra mən getdim o tara baxdım. Gördüm ki, heç onu çalmıyor. Yalandan belə şey deyib, ona göre kökdən. Bunu mən elə olay ki, 2 ay, 3 ay yalandan çalaram evdə, heç kökdən düşməz. Amma durub onu çalanda, bu tar yeri qoxsun səndə. Tar qorxanda adamdan onu da kökdən də düşür də. Doğrudan, qəribə fikirdir. Yəni tarın gözünə odun almaq da olur, hə, Rüstəm bəy? O digər musiqi alətlərinə də aiddir bu fikir. Kamançıya da aiddir o, kanona da aiddir, uda da aiddir. Zərif alətlər də, dəri var burada. Kanun, mən Möhlət müəllim, gəlin bir təklif eləyək. Bəlkə Nizami müəllimlə başlayaq, sonra sizlə davam eləyək. Olar mı? Olar, niyə olmur? Nizami müəllim, bir avazınız gəlsin, ifanız gəlsin. Buyurun, zəhmət olmasa. Eşidək yenə bir canlı canlı ifanızı.